Xarakterinizi dırnaqlarınızdan öyrənin. Hər bir insanın barmaq izləri kimi dırnaq formaları da özlərinə xasdır. Bir-birinə tamamilə bənzəyən ikinci bir dırnaq yoxdur. Amma ümumi formalarına görə bəzi analizlər vermək mümkündür. Bəs bu dırnaqlarda gizlənən xarakterləri necə bilmək olar? Gəlin videoya baxaq. Geniş və uzun dördkünc dırnaq. Liderlik ruhları var. Güvənilən insanlardırlar. Sakitdirlər və işlərini məsuliyyətlə yerinə yetirirlər. Çox kiçik dördkünc dırnaqlar. Bu dırnağın sahibləri aqressiv ola bilərlər. Nə zaman hirslənəcəkləri bəlli deyil. Hər an ola bilər. Ancaq bir çox şeydə təcrübəlidirlər. Uzun və dar dırnaqlar. Egoistlər, lüks şeylərə heyranlandırlar. Həyatlarında hər zaman ən bahalıya qaçmağa meyillidirlər. Qısa və yumru dırnaqlar. Belə dırnaqların sahibləri səbirsizdirlər. Mükəmməl deyillər. Bir şey olmalıdırsa, necə olursa olsun, təki olsun deyirlər. Badam formalı dırnaqlar. Belə dırnaqların sahibləri duyğusal və romantikdirlər. Onlardan sizə ziyan gəlməz. İstənilən mühitdə öz nəcibliklərini qoruya bilirlər. Üç bucaq dırnaqlar. Belə dırnaqların sahibləri məşhur olmaq istəyirlər. Məntiqlə hərəkət edirlər. Yaradıcıdırlar. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası, kanala abunə olmağı unutmayın.